Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləcilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində Araz Marketə yaxın, yeni təmirdən çıxmış 2 mərtəbəli, 4 otaqlı həyət evini təqdim edirik. Dəyərli izləcilər, gördüyünüz kimi evimizin xarici görünüşüdür. Evimiz yeni təmirdən çıxıb, evdə yaşayış olmayıb. Baxın, belə bir geniş həyətan sahəsi var. Hörmətli izləcilər, evin qiymətini videonun irəlilərinə, detallarında siz nəzərinizə çatdıracağıq. Ən əsası odur, videomuzu sona qədər izləməyi, kanalımıza abunə olmağı unutmayın kanalımıza abunə olun üçün hərbi yeni videolardan xəbərdar olası baxın belə bir gözəl, geniş həyətan sahəsi var. Ümumi 2 sol 20 kvadrat torpaqda tikilib. Gördüyünüz kimi evimizin xarici görünüşüdür. Baxın, yaxından xarici görünüşünü sizə təqdim edirik. Gördüyünüz kimi fasadı da çox gözəl zövqlə təmir olunubdur. Həyəti tam ət daşlarla üzlənilib və qarşı tərəfdə gördüyünüz kimi bağ üçün yer nəzərdə tutulub, həyətin giriş darvazasıdır. Gördüyünüz bu ərazi çox əlverişli, çox sərfəli bir yerdədir. görməsizlər. Burdan qarşı tərəfdən də evin yanına, arxasına keçmək üçün yol nəzərdə tutulub, baxın. Hər bir otağına da günəş şüası tam rahatlıqla düşür, heç bir maneə otaqların qarşısını kəsmir. Ətrafı da tam olaraq yaşayış məscədidir. Evimizin qiymətini nəzərəzə çatdıraq, evimiz 80 min manatla təklif olunur. Əl azcə də qiymətdə endirim olacaq ev mərtəbə arasıdan monolit betondur. Dəyərlizəcələr indisə vaxt itirmədən keçəy evimizin daxili nəsərlə tanış edək. Buyudu bizə bilərsiz. Gördüyünüz biz kimi evimiz yeni, təmirdən çıxıbdı. Evin giriş dəhlizidir və qarşı tərəfdən ikinci mərtəbəyə qalxan pilləkənimizdir. Və burada hamam otağı yerləşir dəhlizin girişindən sağda. Qonaq otağımız burada yerləşir. Burda isə mətbəximiz ilk öncə qonaq otağı ilə tanış olaq. Gördüyünüz kimi Bəli, görə bilirsən, bu otaqdır. Görürsün ki, həqiqətən çox gözəl, geniş, işıqlı bir otaqdır. Evin kommuq xətti çəkilib, mərtəbə arası monolit betondur və tam cüt daşla tikilib. Görürsün ki, pəncərəlarımız aşağı könlə yığılıb. Hörmətçilər, indi isə keçək mətbəxmən və hamı otağı ilə tanış olaq. Burda 36 kvadratın altında kladovkaçısıdır. Artıq əşyalarınızı yığa biləcək belə bir yerdir. Bax burda qapısıdır, budur. Yenə də əlavə kladovka üçün yer nəzərdə tutulub. Və bu birinci mərtəbəyə məxsus hamam otağımızdır. Hamam otağının döşəməsi də istiliklə yığılıb. Gördüyünüz kimi hamam otağının tavanıdır. Burda isə mətbəximiz yerləşir. Mətbəximiz kifayət qədər genişdir. Dərin izləzlər, indi səhə qalxaq, ikinci mərtəbə ilə tanış olaq. Gördüyünüz kimi pləkanımızla ağac materialından yığılıb. Evin qiyməti çox sərfəli, çox münasib bir qiymətdir. Real alıcıya da qiymətdə endirim olacaq. Evimiz tam 4 otaqlı evdir. Gördüyünüz kimi ikinci mərtəbənin dəhlizindəyik. Baxın belə bir dəhlizi var. Bə, ikinci mərtəbəyə qalxaq rəkanımızdır. Dəhlizin girişinə solda hamam otağımız yerləşir, 2-ci mərtəbəyə mətxuz. Hamam otağıdır, döşəməsi isif poldan yığılıb, görüşüm hamamtağın tavanıdır. Burda isə yenə bir yataq otağımız yerləşir. Hər bir otaqda günəş şüası tam rahatlıqla düşür. Heç bir maneə otaqların qarşısından kəsmir. Baxın belə bir yataq otağıdır. Burada isə yenə növbətə yataq otağımızdır və burada da yenə bir belə yataq otağıdır, gördüyünüz kimi. Otağın tavanıdır. Əlizəzər evimizin qiymətini yenə nəzərinizə çatdırıram. Evimiz 80 min manatla təklif olunur. Real vağziyə də qiymətdə endirim olacaq. Bu isə bizim növbəti yataq otağımızdır. Gördüyünüz kimi uşaq otağı kimi nəzərdə tutublar və otağın tavanıdır. Qarşı tərəfdən də balkona çıxış qapıdır. Telefon nömrəmizi xatırladaq: 051 465 52 40. izlediğiniz için teşekkür ederim.